Herkese selam. Bugünkü dersimizde yeni bir seriye başlıyoruz. HTML videolarının olduğu bir seriye diye. Bir HTML kitapçası yaratmak için. Burada HTML teklerinin her birinin ayrı aralıkta ne olduğuna bakacağız. İlk önce biz her bir HTML senedinde rastlaştığımız bir şeyden danışacağız. Bu gördüğünüz HTML senedidir. HTML senedi yazılırken dikkat etmişsinizse yukarıda .type HTML yazılı. Bəs bu nedir? Bu aslında bir tek olarak sayılmır. Bu browser'a, çünkü bildiğimiz gibi HTML senetlerini browser vasıtasıyla açılır. Browser bizim HTML'in hansı tipi ve hansı bir versiyada olduğunu öğrenmesine, daha doğrusu browser'ın öğrenmesine kömək eləyir. Biz burada sənədimizin tipini bildirməliyik. HTML, yəni daha doğrusu bu şəkildə yazılır. HTML 5-ə işarədir. HTML 5-dən istifadə edirik. Təbii ki, bunun daha köhnə versiyalarında yazılışlar fərqlidir. Vaxt getməsin deyə onları belə qeyd elədim. Məsələn, HTML-in daha əvvəlki versiyası olan 4.0.1 versiyasında sənədin çağırılması belədir. Bu yazı. Bu HTML 4.0.1'e işare edir. Yani bizim senedimiz HTML 4.0.1 versiyasındadır. Bundan əlavə də XHTML 1.1 versiya. Hamısını yox, bu hissəsi. Bu da bizim 1.1 versiyamızdır. Fikir verdinizsə, əgər hamısında .type hissəsi standart qalır. Yəni sənədin tipini müəyyənləşdirmək üçündür və bu standart olaraq yazılmalıdır. Biz də hal-hazırda HTML 5-dən istifadə etdiyimiz üçün bunlardan istifadə etmirik. Bizdə yalnız bu şəkildə yazılır. Bu HTML 5 olduğuna, yəni sənədin tipinin HTML 5 olduğuna işarə edir. Bugün bu dərsimizdən bu qədər.